Prezident İlham Əliyev Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında fərman imzalayıb. Bununla bağlı Prezident az məlumat yayıb. Fərmana əsasən, işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 25 iyun tarixli 2727 nömrəli sərəncamı ilə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edildiyini nəzərə alaraq Azərbaycan Respublikası Müdafiə Nazirliyinin həmin əlavənin şamil olunmadığı həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına həmin maaşın 20% məbləğində əlavə müəyyən edilir. Bundan başqa Azərbaycan Respublikası Müdafiə Nazirliyinin dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları orta hesabla 20% artırılır. Bundan əlavə Prezident İlham Əliyev Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin xüsusi rütbəsi olan əməkdaşlarının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin xüsusi rütbəsi olan əməkdaşlarının aylıq vəzifə maaşlarına həmin maaşın 20% məbləğində əlavə müəyyən edilir. Bundan başqa Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları orta hesabla 20% artırılır. Əlavə olaraq Prezident İlham Əliyev Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşunların Baş İdarəsinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında fərman imzalayıb. Bununla bağlı Prezident az məlumat yayıb. Fərmana əsasən, işğaldan azad olunmuş ərazilərdə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının həqiqi hərbi xidmət edən hərbi qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2021-ci il 2 iyul tarixli 2734 nömrəli sərəncamı ilə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına Azərbaycan Respublikası Prezidentinin əlavəsinin müəyyən edildiyini nəzərə alaraq. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşunların Baş İdarəsinin həmin əlavənin şamil olunmadığı həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına həmin maaşın 20% məbləğində əlavə müəyyən edilir. Bundan başqa Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşunların Baş İdarəsinin dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları orta hesabla 20% artırılır. Prezident İlham Əliyev həmçinin Azərbaycan Respublikası Xarici Kəşfiyyat Xidmətinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması haqqında fərman imzalayıb. Bununla bağlı Prezident az məlumat yayıb. Fərmana əsasən Azərbaycan Respublikası Xarici Kəşfiyyat Xidmətinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına həmin maaşın 20% məbləğində əlavə müəyyən edilir. Bundan başqa Azərbaycan Respublikası Xarici Kəşfiyyat Xidmətinin dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları orta hesabla 20% artırılır. Prezident İlham Əliyev Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin də həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq pul təminatının və dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşlarının artırılması fərman imzalayıb. Bununla bağlı Prezident az məlumat yayıb. Fərmana əsasən Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşlarına həmin maaşın 20% məbləğində əlavə müəyyən edilir. Bundan başqa Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin dövlət qulluqçusu olmayan mülki işçilərinin aylıq vəzifə maaşları orta hesabla 20% artırılır. Prezident İlham Əliyevin ötən gün imzaladığı yeni fərmanlarla əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud uşaqlarla yanaşı digər bir sıra kateqoriyalara yönələn müavinətlər də əhəmiyyətli şəkildə artırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə gələn il yanvarın 1-dən yaşa görə müavinət 130 manatdan 180 manata çatdırılıb. 2019-cu ilin əvvəlində bu müavinət 73 manat idi, ümumilikdə 2,5 dəfə artırılmaqla gələn ilin əvvəlindən 180 manat təşkil edəcək. Bununla da 2022-ci ildə pensiyaçılar üçün nəzərdə tutulan yaşayış minimumunu üstələyəcək. Ailə başçısını itirməyə görə müavinət 80 manatdan 100 manata çatdırılır. Bununla da 3 il əvvələ nisbətən həmin müavinət 47% artırılıb.
Müddətli hərbi xidmətdə olan hərbçilərin uşaqlarına müavinət 3 il əvvəl 68 manat, 2019-cu ilin aprelindən 100 manata çatdırılıb. Yeni fərmanla isə 2022-ci ilin əvvəlindən 120 manat təşkil edəcək. Son 3 ildə bu müavinət 76,5% artırılıb. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət 100 manatdan 120 manata çatdırılır. Bununla da həmin şəxslər üçün müavinətdə 3 il əvvələ nisbətən təqribən 2 dəfə artım baş verir. 5-dən çox uşağı olan qadınlara aylıq müavinət isə 55 manatdan 70 manata çatdırılır. Ümumilikdə son 3 ildə bu müavinət 2,1 dəfə artırılaraq 33 manatdan 70 manata çatdırılıb. 1 yaşına dək uşağı olan az təminatlı ailələrə hər uşağa görə müavinət isə yeni fərmanla 55 manatdan 70 manata çatdırılıb. Bununla da həmin uşaqlar üçün müavinətdə 3 il əvvələ nisbətən 55,6% artım baş verir. Övladlığa götürülən uşağı, o cümlədən sağlamlıq imkanları məhdud uşağa görə müavinət 2021-ci ilin əvvəlindən təsis olunub və yeni fərmanla bu müavinət də 25% artırılaraq hər uşağa görə 160 manatdan 200 manata, sağlamlıq imkanları məhdud hər uşağa görə isə 480 manatdan 600 manata çatdırılıb. Uşağın anadan olmasına görə bir dəfəlik müavinət 200 manatdan 300 manata çatdırılıb. Bu müavinət 3 il əvvəlki məbləğlə müqayisədə 2,8 dəfə artırılıb. Dəfn üçün müavinətin məbləği isə 300 manatdan 350 manata çatdırılıb. 3 il əvvələ nisbətən bu müavinətdə 2,4 dəfə artım baş verib. Xatırladaq ki, dövlət başçısının yeni fərman və sərəncamları əlilliyi olan şəxslər və digər kateqoriyalardan ibarət ümumilikdə 732 min şəxsi, o cümlədən 132 min doktorant və tələbənin əhatə edərək müavinət və təqaüd formasında onlara yönələn sosial ödənişlərin gələn ilin əvvəlinin artırılmasını təmin edir. Bu artımlar üçün illik əlavə 200 milyon manat ayrılıb. İcbari Tibbi Sığorta Agentliyi 3 istiqamət üzrə mühüm dəyişikliklər edib. Artıq rayon qeydiyyatında olub Bakıda yaşayan vətəndaşların da işi asanlaşacaq. Sığortalı şəxslər ambulator müalicə üçün rahat şəkildə təbibin tabeliyində olan bütün tibb müəssisələrinə müraciət edə biləcəklər. Daha bir yenilik isə agentliyin müqavilə bağladığı özəl xəstəxanalarla bağlıdır. Vətəndaşlardan ambulator müalicə üçün göndəriş vərəqəsi tələb olunmayacaq. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi sığorta olunanları ixtisaslaşdırılmış tibbi xidmətlərin göstərilməsi üçün göndəriş vərəqəsinin verilməsi qaydasını dəyişikliklər edib. Agentliyin departament rəhbəri Aynurə Əhmədova bildirib ki, artıq vətəndaşlar yaşadıqları və ya qeydiyyatda olduqları ərazidən asılı olmayaraq ixtisaslaşdırılmış ambulator tibbi yardım üçün göndəriş olmadan yaşadığı ərazi üzrə. Eləcə də Bakıda daxil olmaqla digər şəhər və rayonlarda tibb müəssisəsinə müraciət edə biləcəklər. Agentlik özəl tibb müəssisələri ilə bağlı da mühüm yenilik edib. Aynurə Əhmədov qeyd edib ki, dövlət orqanlarının tabeliyində olan tibb müəssisələri sığortalı vətəndaşlara ixtisaslaşdırılmış tibbi xidmət göstərə bilmədikdə agentliyi məlumatlandıra biləcəklər. Müraciət əsasında vətəndaşların müalicəsi digər xəstəxanalarda aparılacaq. Qeyd edək ki, icbari tibbi sığortanın xidmətlər zərfinə 2550 sayda tibbi xidmət daxildir. Gələcəkdə sosial yardımın verilməsi ilə bağlı şərtlərin yumşaldılması nəzərdə tutulub. Çünki kommunal tariflər artıb, buna görə müəyyən dəyişikliklər etməyi düşünürük. Ümumi mexanizmin dəyişilməsi isə hələ ki mümkün deyil. Çünki bu manipulyasiyalara problemləri gətirib çıxarır. Ölkədə bütün gəlirlər leqallaşandan sonra sosial yardım mexanizmi də dəyişilə bilər. Qaim az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev media qurumlarının rəhbərləri ilə görüşündə deyib. Nazir vətəndaşların sosial yardım almaq üçün əl atdıqları qanunsuzluqlardan da danışıb. Araşdırmalarımızda məlum olub ki, bir şirkətin 3000 işçisi var, onun 2700-ü sosial yardım alıb. Vətəndaş şirkətdə işlədiyi ilə bağlı sənəd təqdim edir, yardım alandan sonra həmin işdən çıxarırlar, maaş da vermirlər. Burada maklerlər var ki, bu işlə məşğul olurlar. Biz həmin şəxslərin qarşısını almağa çalışırıq. Kimi 2021-ci ilin noyabrında nağd dolar alışında kəskin artım müşahidə edilib. Xəzər Xəbər Mərkəzi Bankın məlumatına istinadən xəbər verir ki, nağd dolar alışı sentyabrda 95,4 milyon, oktyabrda 159,3 milyon olduğu halda noyabrda alınan dolların məbləği 317 milyona yüksəlib. Bir ay ərzində dolar alışı təxminən 2 dəfə artıb. 2021-ci ildə nağd dolar alışı ən yüksək səviyyəyə yanvarda yüksəlmişdi.
həmin ayda 325,4 milyon dolar nağd şəkildə alınmışdı. Amma sonraki aylarda alışlar azalaraq iyunda 76,7 milyon dolara düşmüşdü. Son iki ayda dollara tələbin sürətlə artması müşahidə edilib. Dollara tələbin artması nağd dollar satışını xeyli azaldı. Avqust və sentyabrda hər ay 120-125 milyon dollar nağd şəkildə satıldığı halda satış məbləği oktyabrda 100 milyona, noyabrda 96 milyona düşüb. Noyabrda dollar alışı satışdan 3,3 dəfə çox olub ki, bu da cari ildə qeydə alınan ən böyük fərqlərdən biridir. Qeyd edək ki, oktyabr və noyabrda dollara tələb artsa da, avro və funt sterlinq kimi digər aparıcı valyutalara tələbdə artım yoxdur. Son aylarda nağd dollar alışının artmasını bir neçə səbəblə əlaqələndirmək olar. Birinci səbəb xarici səfərlərin sayının artmasıdır. Xarici ölkələrə səfərlərin sayı ilin 3-cü rübündən başlayaraq sayı ilin ilk ayları ilə müqayisədə xeyli artıb. Artım nağd dollar alışlarına təsir göstərib. İkinci səbəb idxalın artmasıdır. Noyabrda idxalın həcmi 2021-ci ilin ən yüksək aylıq səviyyəsinə yüksəlib. İdxalın bir hissəsi nağd vəsaitlə həyata keçirildiyindən dollara tələb güclənib. Xüsusən avtomobil idxalında güclü artım valyutaya tələbi artırır. Noyabrda avtomobil idxalına 91 milyon dollar xərclənib və avtomobillərin böyük hissəsi Gürcüstandan gətirilib. Gürcüstanda alınan avtomobillərin bir çoxunun pulu nağd şəkildə ödənildiyindən nağd dollara tələb yüksəlir. Üçüncü səbəb psixoloji amillərdir. Azərbaycan əhalisində növbəti devalvasiyanın olacağına dair qənaət var. Bu qənaət də nağd dollar alışlarını artırıb. Ermənistan tərəfi regional məsələləri müzakirə etmək üçün həm Bakıya, həm də Ankaraya səfər etməyə hazırdır. Publikas xəbər verir ki, bu barədə çərşənbə günü Ermənistanın İctimai Televiziyasına müsahibəsində Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bildirib. Biz Ermənistan-Türkiyə münasibətlərinin iki tərəfli formatda müzakirəsini görürük, lakin bu məsələni 3+3 formatında müzakirə etmək üçün əsas olarsa, bu fürsətdən istifadə edib bir-birimizin mövqeyini aydınlaşdıracağıq. Lazım gələrsə, biz Ankaraya və Bakıya getməyə, həmçinin bu ölkələrin nümayəndə heyətlərini İrəvanda qəbul etməyə hazırıq, Qriqoryan bildirib. Qriqoryan qeyd edib ki, Ermənistan tərəfi regional məsələlər üzrə işləməyə və müzakirə təşkil etməyə hazırdır. Prezident İlham Əliyevin sərəncamına əsasən yanvarın 1-dən minimum əmək haqqının 300 manata çatdırılması ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidməti işə götürənlərə müraciət edib. Xəzər Xəbər xəbər verir ki, minimum əmək haqqından aşağı əmək haqqı qeyd olunan əmək müqavilələrinə qanunvericiliyin tələblərinə uyğun dəyişiklik edilməsi mütləqdir. İş yerlərində əmək haqqının minimum məbləği yanvarın 1-dən 300 manatdan az ola bilməz. 19 pillədən ibarət vahid tarif cədvəli üzrə işçilərin əmək haqqlarının artırılması ilə bağlı da işə götürənlər müvafiq tədbirlər görməlidir. İşçiyə minimum əmək haqqından aşağı məbləğdə əmək haqqı verilməsinə görə vəzifəli şəxslərin 1000 manatdan 1500 manata dək məbləğdə cərimə edilməsi nəzərdə tutulur. Dekabrın 21-də Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin video konferans formatında iclası keçirilib. Bu barədə Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsi məlumat yayıb. Bildirilib ki, komitə sədri Musa Quliyev gündəliyə 4 məsələnin daxil edildiyini bildirib və onları təqdim edib. Musa Quliyev Azərbaycan Prezidentinin cari il oktyabrın 16-sında əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncam imzaladığını xatırladaraq, bu günlərdə ölkə başçısının minimum əmək haqqının artırılması, o cümlədən müəllimlərin və dövlət büdcəsindən maliyyələşən bəzi təşkilatlarda çalışan işçilərin əmək haqqlarının artırılması, habelə bir sıra sosial müdafiəyə ehtiyacı olan vətəndaşların müavinətlərinin və təqaüdlərinin artırılması ilə bağlı sərəncamlarını qeyd edib. Bildirilib ki, Prezident tərəfindən qanunvericilik təşəbbüsü qaydasında parlamentə daxil olan əmək pensiyaları haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsi də aparılan sosial islahatların tərkib hissəsidir. Layihədə təklif edilən dəyişikliyə əsasən əmək pensiyasının minimum məbləği 2022-ci il yanvarın 1-dən 20% artaraq 240 manat məbləğində müəyyən olunur. Bu, minimal pensiya alan vətəndaşlarımızın sosial müdafiəsinin yaxşılaşdırılmasına xidmət edəcək. Deputat Vüqar Bayramov dəyişikliyin aktual olduğunu sosial təminat baxımından vacibliyini söyləyib, təkliflərini səsləndirib. Komitə sədri gündəliyin növbəti iki məsələsinin əhalinin sosial müdafiəsinin gücləndirilməsinə və işsizlik probleminin həllini yönəldiyini deyib.
Belə ki, işsizlikdən sığorta haqqında qanunda dəyişiklik edilməsi barədə sənəddə sığorta hadisəsi anlayışına dəqiqlik gətirilib. Digər dəyişiklikdə isə işsizliyin başlanmasından ifadəsi sığorta hadisəsinin baş verdiyi tarixdən ifadəsi ilə əvəz edilib. Layihədə həmçinin əmək müqaviləsinin müddəti qurtardığıda tələb olunan ən azı 36 təqvim ayı ərzində əmək müqaviləsinin müddətinin 30 ayadək azaldılması, sığorta ödənişinin isə 3 ay sonra deyil, sığorta hadisəsi baş verdikdə ödənilməsi məqsədi ilə müvafiq dəyişikliklər aparılıb. Məşğulluq haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsində isə mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olub, digər məşğulluğu olmayan şəxslərin peşə hazırlığı kurslarına ödənişsiz cəlb edilməsi, həmçinin peşə hazırlığına cəlb olunduqları dövrdə təqaüd almaları haqqı ödənilən ictimai işlərə, habelə özünü məşğulluğa cəlbi kimi fəal məşğulluq tədbirlərini təsbit edən müddəalar təklif olunur. Sonra Musa Quliyev İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsinin mahiyyəti barədə məlumat verib. Bildirilib ki, məcəlləyə turizm haqqında qanunvericiliyin pozulmasına dair yeni maddə əlavə olunur və bu sahədə yaranan hüquq pozuntuları ilə bağlı müvafiq cərimələr müəyyən edilir. Tədbirin sonunda əmək pensiyaları haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsi bir oxunuşda, digər 3 qanun layihəsi isə 3-cü oxunuşda Milli Məclisin plenar iclasında baxılmaq üçün tövsiyə olunub. Onlayn iclasda komitə sədrinin müavini Məlahət İbrahimqızı, komitə üzvləri Ziyad Səmədzadə, Vüqar Bayramov, Rauf Əliyev, Jalə Əliyeva, Əziz Ələkbərov, Sevinç Hüseynova, Səttar Möhbalıyev, Aqil Məmmədov, İlham Məmmədov, Soltan Məmmədov, Arzu Nağıyev iştirak ediblər.